Bir qrup 20 yanvar şəhid ailəsi şəhidlər xiyabanına ziyarət edib. Ailələr yaxınlarını ziyarət edərkən illər də həll olmayan problemlərini dilə gətiriblər. Şəhidin balası nə vəziyyətdədir, onu heç kim maraqlanmır. 20 yanvarda indi gəlirlər. Görün gəlib indi burada şou göstərəcəklər. Və salam, olanda 20 yanvar bitdi. 20 yanvar müstəqillik idi. Azərbaycan müstəqilliyi idi mə dəylər ki, sizin şəhidlər köhnədir. Kiçəydin köhnəsi təzəsi olmur. Necədir şəhidlər köhnədir. 20 yanvar şəhidlərinin hüquqlarının təmin olunması ictimai birliyin sədri Rəhmal Zamanova aidiyyəti qurumların ailələrin problemlərinə ehtiyatsız yanaşdığını deyir. Danışır ki, ailələr illərdir təzminatla, düş nişanları ilə təmin olunmuyublar. İrad bildirdilər ki, gedin şikayət elin lazım olan orqanlara. Hər yerdə olduq dəfələrlə də olmuşuq. Milli məcliste olmuşuq. Birinci prezident administrasiyasında olmuşuq. Prezident köməkçiləri ilə görüşmüşük. Sonra Milli məcliste olmuşuq. Nazirlər kabinetində olmuşuq. Bakı şəhər şövətində olmuşuq. Bütün elə yer bir yoxdur ki, biz hər olsa olmayaq. Hamısına getmişik. İstədim odur ki, mən şəhid ailəsi olaraq heç vaxt tələb etməmişəm. Kirayələri də qalıram. Üç uşağım var, onun da biri kirayədə qalır. Deməyisəm ki, vaxtıyla o bədər idarələrdən müraciət etmişik, hamısında da elə biz başdan soğudu, başdan soğudu. Sonra yorğan döşəy düşüb xəstə yatmışam, əl çəkmişəm bir müddətlik. İndi zəng eləndlər ki, onsuz da şəhərdə bu xiyabana gəlirdi ki, gəlim ki nə yoldaşımı görüm. Ki görsün 85 yaşlı adam necə işə gedir, gəlir. 20 yanvar şəhidi Fəxrəddin adının təsdiqlənməsi haqqında fərmanı 1998-ci ildə Sabit prezident Heydər Əliyev imzalayıb. Həmin Fəxrəddinla Azərbaycan azadlığa, suverenliyə və dövlət müstəqilliyi uğrunda 1990-cı ilin yanvarında həlak olmuş və ya aldığı xəsarətdən vəfat etmiş şəxslər tərif olunurlar. Yoldaşım 20 yanvar əlillə olub, Sümailov Rəssam Mikayil oğlu sol ayağını kəsmişdilər. Yəni yülü yarasından yəni ki 22-ci qrup əlillə olmuşdur illərəm 6 illərə baxmayaraq 2005-ci ildə aldıq xəsarətdən rəhmətə keçdik. Biznimizin belə sərəncamı var ki, aldıq xəsarətdən rəhmətə gedərsək şəxs statusu verilsin. Sənədlərim düzdür, əvvəl gündən, yəni iki məhkəmə qərarlarım da var, 2 dəfə 13-cü ildə, 23-cü ildə, amma Əmək Sosial Nazirliyi qərarı təmin etmir. Yoldaşıma 18 ildir ki, şəhdi statusunu ala bilmirəm. Bu günü Sosial Müdafiə Nazirliyinə Nasir ilə görüşmək istədik. Əlbəttə, Nasir bizi vaxtı yoxdur, qəbul edəmədi. Şöbə müdiriqə də gəldik. Problemimizi dedi. Ev veriblər, kubça vermirlər. Şəhid ailələri bir neçə gün öncə, yanvarın 12-sində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi önündə etiraz aksiyası keçirmişdilər. Toplum TV məsələ ilə bağlı nazirliklə əlaqə saxlayıb. Qurumdan bildirilib ki, qəbul şöbəsinə müraciət etmiş bir neçə şəxsin müraciətləri araşdırılıb və onlara müvafiq izahlar verilib. Şəhid kan vericiliyi əsasən 20 Yanvar şəhidi fəxri ad hesab olunur. İndiyədək 150 nəfərə bu fəxri ad verilib. Bu kateqoriyadan olan ailələrə 20 Yanvar şəhidi fəxri adının vəsiqəsi təqdim edilib. Şəhid ailələri üçün prezidentin aylıq təqaüdü nəzərdə tutulub və onlara aylıq əsaslarla 600 manat məbləğində təqaüd ödənilir. 20 yanvar şəhidlərinə verilən mənzillərin sənədsiz olması fikirləri isə əsaslısızdır. Mənzillər xüsusi təyinatlı mənzil fondundan verilir və özəlləşdirilməsi qüvvədə olan qanunvericiliyə uyğun olaraq mümkün deyil. Rəsmi rəqəmlərə görə 20 yanvar hadisələri zamanı 137 insan həlak olub, yüzlərlə adam yaralanıb.